Evladının haksız yere hapsolunduğunu iddia eden Şirvan şəhər sakini Bəşrov Kazımın polis haqqında səsləndirdiyi iddialara Daxili İşlər Nazirliyi dərhal açıqlama verdi. Qurumdan Vaqif Bəşirovun heç də haksız yere yox, evindən avtomat üzərindən isə narkotik maddə olan heroin tapıldığı bildirildi. Daxili İşlər Nazirliyinin açıqlamasını olduğu kimi təqdim edirik. Yanvarın 15-də akşam saatlerinde narkotik vasitelerin qanunsuz dövriyyəsinin karşısına alınması istiqamətində Şirvan şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat tədbirləri zamanı şəhər sakini Vaqif Bəşirov saxlanılıb. Onun üzərinə keçirilən baxış zamanı şəxsi istehlak miqdarından artıq miqdarda narkotik vasitə olan heroin götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq polis əməkdaşları tərəfindən Vaqif Bəşirovun yaşadığı ünvanda keçirilən baxış zamanı isə oradan ateşə yararlı bir ədəd avtomat, həmin avtomata aid bir ədəd sandıq və 30 ədəd patron aşkarlanaraq götürülüb. Faktla bağlı Bəşirov barəsində Şirvan şəhər polis şöbəsinin istintaq bölməsində cinayət məcəlləsinin 234.1 və 228.1-ci maddələri ilə cinayət işi açılıb araşdırmalar davam etdirilir deyə qurumun açıqlamasında qeyd olunur.